Azərbaycan şəxsiyyətinə salam. Bir məqamı yadınıza salmaq istəyirəm. Vaxtilə Serj Sarkisyan belə bir cümlə işlətmişdi. Azərbaycanlılara elə gəlirdi ki, ermənilər dinç əhaliyə silah qaldıra bilməz. Amma Xocalı hadisəsində biz bunun tam əksini sübuta yetirdik. Və bu cümlə ilə də Serj Sarkisyan özünün faşist mahiyyətini tam ortalığa qoymuş oldu. Armenius telekanalı verdiyi intervyuda isə Sarkisyan ümumiyyətlə kimdə yox, nə olduğunu birbaşa bizə göstərdi. Çox böyük bir intervyudur və həmin o intervyuda elə məqamlar var idi ki, onlara hətta müharibə dövründə Paşinyan belə cürət edib əl atmadı. Söhbət nədən gedir? Bu barədə real intervyuda danışa bilərik. Milli Məclisin üzvü Arzu Nağıyev bugün bizimlədir. Arzu mənim, hər vaxtınız xeyir, xoş gəldiniz. Hər vaxtınız xeyir, təşəkkür edirəm dəvətinizə görə. Arzu mənim, Serj Sarkisyan bəlli məsələdə ki, Xocalıyla bağlı həmin o bəyanatı verdik. Onun nə qədər qatil və qanışan olduğunu anladıq. 44 günlük müharibədən sonra isə verdiyi intervyuda niyə görə özlə məxs Gəncə yox, Kirovabad deyirdi. Bunu da xüsusi vurğulayıram. Məhz Kirovabada qarşı İskəndər raketləri də istifadə olunmadı və söhbət təkcə Gəncədən getmir. Ümumiyyətlə, Azərbaycanda dinc əhaliyə qarşı mütləq və mütləq İskəndər raketlərindən istifadə olunmalı idi. Əgər bu raketlər alınmışdısa, niyə görə istifadə olunmadı dinc əhaliyə qarşı? Bir sözlə belə bəyanatlar verdi və belə bu bəyanatları azmış kimi bir qayda olaraq Paşinyanı öz familiyası ilə yox, daha çox kapitulyant deyə çağırmağa başladı. Sarkisyanın bu bəyanatlarının, bu intervyusunun arxasında nə gizlənir? Düşünürəm ki, siz də razılaşarsınız ki, ümumiyyətlə erməni dövlətinin, Ermənistanın xarici və daxili siyasətində terror və işğalçılıq siyasəti bir nömrədir. Və Sarkisyanın məhz necə hakimiyyətə gəlməsinə biz nəzər salsaq, yəni səhra komandirliyindən başlayaraq elə sərsəm bəyanatlarla, ondan sonra bu terror və işğalçılıq siyasətini həyata keçirməklə məskəli bu Ermənistan dövlətinin prezidenti başçısı oldu. Yəni, bu başqa cür ola da bilməz. O, son vaxtlar o, özünü qorumaq instinktindən istifadə edərək, məlumdur ki, bütün proseslərin, bütün baş verən hadisələrin günahını kimisə üzərinə qoymalıdır. Əks halda, 1988-ci ildən başlayaraq bu proseslərin hamısının iştirakçısı kimi bir mənalı şəkildə Sarkisyan hər bir addımda cavab deyirdi. İstər hərbi cinayətlərdə, istər işğalçılıq siyasətində, istər terror aktlarında. Siz təsəvvür edin ki, 1988-ci ildən bu vaxta qədər Azərbaycan ərazisində və yaxud digər ərazilərdə törədilən terror aktlarına birbaşa Sarkisyanın vaxtında olub. Çoxu bu vaxtda olub. Bir də Koçaryanın vaxtında olub. Yəni, bunlar daimi bu kartdan istifadə ediblər və Qarabağ kartını yenidən onlar dirçətməyə çalışır. Çünki bugün həm Qarabağ ermənilərindən, ümumiyyətlə Ermənistanda yaşayan ermənilər arasında ciddi bir uçurum yaranıb. Bu uçurumu nə iləsə doldurmaq, nə iləsə bərpa etmək üçün Qarabağ ermənilərin lideri kimi ortaya kimsə atılmalıdır. Digər məsələ ondan ibarətdir ki, artıq lidersizlik ucubatından bir sıra Ermənistanda olan, hakimiyyətdə olan şəxsləri sanki dişə vurub atırlar. Bildiyiniz kimi, Vanisyanı istədilər bir lider kimi, müxalifətin lideri kimi ortaya çıxartsınlar. Ondan sonra Vazgen Manukyanı çıxartmaq istədilər. Sonra Koçaryan getdi Moskvada açıqlama verdi. İndi də növbə gəlib çatıb Sarkisyana. Yəni, bugün istər Qərb, istər Rusiya, Paşinyanı əvəz edə biləcək bir şəxs olsaydı, ümumiyyətlə bu tört töküntüyə ehtiyac yox idi. Lakin bunlar da bilir ki, bugün hakimiyyətdən uzaqlaşdılar. Yəni, bir hakimiyyətdə olmasalar da əllərində çox ciddi rıçaqlar var. O, özü deyə bilmədiyi sözü bildiyiniz kimi Vatikanda öz qızının yoldaşı tərəfindən dedirtdirir. Belə bir mesajlar verir həm Rusiya, həm Qərbə. Yəni, bu variantlar hər şeydən öncə özünü qorumaq instinktindən ortaya gəlir. Və təbii ki, Paşinyan son 2 ildə rəhbər olub. Son 2 ildən əvvəl bunların həm Qarabağda, həm Ermənistanda ümumiyyətlə siyasi, iqtisadi və hərbi proseslərə cavabdeh olan şəxslər bunlar olub. Və bunlar da bilir ki, Paşinyan o 2 ilinin bunun hansı cinayəti varsa ona cavab verəcək. Lakin
O da öz çıxışlarında artıq görürsünüz Tir Petrosyanın da bəyanatları var ki, hələ siz 2008-ci ilin cinayətini öz üzərinizdən götürün, sonra gələrsiniz. Əsas məsələ bundan ibarətdir. Yəni bu özünü qorumaq üçün və liderə çevrilmək üçün bu addımları atır. Çünki Ermənistanın prezidenti xəstədir. Məlum məsələdir ki, Böyük Britaniyada müalicə olunurdu. İndi qayıtsa da, qayıtmasa da 44 günlük müharibədə olduğu kimi siyasi arenada yoxdur. Bunlar artıq bir lider yetişdirmək istiqamətində addımlar atırlar və gördülər ki, Koçaryan da alınmadı, artıq Sarkisyanı yoxlayırlar. Sarkisyan da inandırıcı görünmür ki, ondan hər hansı bir lider ola. Yəni, birinci məsələ bundan ibarətdir. İkinci məsələ, o siz qeyd etdiniz, Gəncəni Kirabat adlandırdı. İndi söhbətimiz əsnasında deyəcəyik, Kirabat deyəndə onlar daimi orada dayanan diviziya vardı, bir Gəncə diviziyası, biz indi o desant diviziyasından bunlar daimi qorxub. Çünki bunlar hətta üzüş əməliyyatı deyən əməliyyatı da güya ki onların müdaxiləsi olub. Bunlar daimi o söhbəti qabardırlar və görərsiniz, indi çıxışında da hətta dedi ki, Gəncəni vurmaqda əsas məqsəd ondan ibarət idi ki, aeroportda olan həm təyyarəyə qarşı, eyni zamanda oradakı dislokasiya olunmuş hərbi obyektlərə qarşı güya bunlar hücum etməli idi. Ona görə vururlar. Yəni bu məsələ bir mənalı şəkildədir. Həm də onlar təsəvvür edin ki, qəti qəbul edə bilmirlər. Gəncə deyəndə min illiyə gedir. Ondan sonra, məsələn, Bakını görürsünüz, heç cürə dəyişmək mümkün deyil adını. Bu min illiklərə getdiyinə görə bunların özünün tarixi yoxdur ki, Yerevana İravan deyəndə o İravan deyə bilməz. Çünki İravanın tarixi gəlir, yenə də türkçülüyə, azərbaycançılığa dayanır. Ona görə də məqsəd yönlü şəkildə belə addımlar atılır və düşünürəm ki, bunun da əsasında duran məhz nəyin bahasına olur olsun, üzdə olmaq, bir liderə çevrilmək və müəyyən dərəcədə öz günahlarını kiminsə üzərinə yıxmaqdan ibarətdir. Mən erməni liderlər, daha doğrusu törtökündülərinin bəyanatlarına diqqətlə baxıram. Paşinyan və komandası Qarabağ Ermənistandır dedi və düzdür, cavabını aldı qəşək, onun dediyinə görə cavabını aldı. Amma sanki bunu deməklə Qarabağdan kənara çıxmaq niyyətinin olmadığını göstərirdi. Amma Serj Sarkisyanın həmin bu bəyanatlarında söhbət artıq Qarabağdan yox, konkret olaraq azərbaycanlıları qırmağa, yalnız və yalnız azərbaycanlını qırmağa doğru istiqamətlənən bəyanatları var idi. Kirabadın, dinc əhalinin bombalanması raketinə, İskəndər raketlərindən istifadə eləməsi, hərçənd ki, çox gözəl bilir ki, İskəndər raketinin partlaması nə deməkdir. Digər tərəfdən, Xocalıdakı baş vermiş hadisələrə başqa bir adla təqdim eləməsi belə təəssüsat yaramır ki, Sarkisyan konkret olaraq Qarabağın ermənilərdə qalması barədə yox, ümumiyyətlə Azərbaycanın məhv olunması barədə daha çox düşünür. Bu, bunların bilirsiniz, bir ilki siyasəti deyil. Ümumiyyətlə, Azərbaycanın hətta yadınızdadırsa Xocalı hadisəsi, digər hadisələri bunlar törədəndə, bunlar Gəncəyə qədər, Bərdəyə qədər gəlib yolun bağlanması istiqamətində də belə danışırdılar. Yəni, Xocalı hadisəsini tez-tez bunlar misal gətirməkdə məlumdur ki, Xocalı hadisəsini bunlar törətməklə ətrafda yaşayan Azərbaycan vətəndaşlarının bir mənalı şəkildə qorxu yaratmaq, qorxu hissi yaratmaqla çalışırdılar və özlərinin arxasında duran bir sıra dövlətlərin kütləvi informasiya vasitələrində yayılan o xəbərlərlə, yəni sizi də Xocalı kimi darmadağın edərlər, sizi də Xocalı kimi soyqırma məruz qoyarlar qorxusunu bunlar yürütməyə çalışırdı. Məhz bu məsələdə də Azərbaycanın məhvi məsələsi, mən dediyim kimi, əsas o nöqtələri, hansı nöqtələrdə ki, Azərbaycanın daha çox gücü vardı, bunlar onu məhv eləməklə bütün Azərbaycanı, ümumiyyətlə bunlar daimi fikirləşibdir, dənizdən dənizə kimi bunların ərazisidir. Bu da son vaxtlar, siz təsəvvür edin ki, tək Azərbaycana qarşı deyil. Məsələn, bir neçə gün bundan əvvəl artıq bəyanat verirlər Soçi ilə bağlı, Krasnodar vilayətindən bağlı. Dənizdən dənizə gedəndə xəritəyə siz fikir verin. Qara dənizdən Xəzər dənizinə qədər Rusiyada daxil olmaqla bütün bunlar Gürcüstan ərazisi, bunlar buna iddialıdır. Hər yerdə də bu problemi qaldırmağa çalışırlar. Deməli, miqrasiya siyasətindən bağlı, demografiya siyasətindən bağlı baxanda görürsünüz ki, Ermənistandan
köçənlərin, xaricə köçənlər, öz yerində qərbə köçənlər, çoxları onların məhz Adlerə, Soçiyə, digər istiqamətdə köçürlər, həmən o dənizin kənarına ki, sabahsı gün artıq bunlar yenə də o xislətlərini bir daha ortaya qoysunlar. Yəni, tək Azərbaycan, Azərbaycan deməklə bütün bu arealı, bu regionu bu nəzərdə tutur və yadınızdadırsa, hətta Paşinyanın vaxtında Milli Təhlükəsizlik Konsepsiyası hazırlanmışdı. Türkiyənin ərazisi var idi, İranın ərazisi var idi, Azərbaycan, Gürcüstan, Rusiyanın ərazisi, bütün bu əraziləri, yəni vaxtı ilə hansısa müqavilələrin yenidən işlənməsi kimi bəyanatlar da. Bunun da ən çox məhz bunu ortaya gətirən, bunu ən çox danışan elə Sarkisyan və onun komandasıdır. Bunun da bir mənalı şəkildə öz, yenə də deyirəm, məramı, məqsədi var. Çünki bu, ümumi bir liderə çevrilmək istəyir. Bugün Ermənistan lidersizlik səviyyəsindədir. Siz gözəl bilirsiniz ki, Ermənistan 3 ideyanın ətrafında daim birləşərdir. Kilsədir, soyqırımdır, bir də Qarabağ məsələsi. Bunların üçü də fiyaskoya uğrayıb. Bunların dediklər. Yəni, soyqırım məsələsini artıq heç yerli ermənilərə də bu lazım deyil ki, artıq darmadağın olmuş iqtisadi, siyasəti, hərbisi olmayan bir dövlət hansı soyqırımdan danışır? Əgər elə bir mərdliyiniz var idisə, elə bir ordunuz var idisə, o mif yaratdığınız ordu bunun cavabını verəydi. İqtisadi cəhətdən tam şəkildə tənəzzül cəmaat uçub, köçüb gedir. Kilsə məsələsi, bildiyiniz kimi artıq dövlət məmurları ilə kilsə arasında elə bir uçurum yaranıb ki, hətta onlar əvvəllər bəzi dövlətlər kimi kilsə bunların dövlətin içində idi. Yəni, var dövlət kilsənin içində. Bunlar, kilsə o qədər bunlara dövlətin içinə girib qərarların qəbul olunmasında müəyyən iştirakları var idi. Hətta çox həddən artıq ciddi iştirakları var idi. Bugün o yoxdur. Bunu kimisə boynuna qoymaq lazımdır. Çünki Paşinyan hakimiyyətində gördüyünüz kimi, istər Sünika, digər istiqamətdə o görüşlərə gedəndə kilsənin məmuru Paşinyana əl vermədi. Yəni, bu da belə problem yarandı. Üçüncüsü də Qarabağ məsələsi. Qarabağ məsələsində bir mənalı şəkildə Azərbaycan qalib olduğuna görə o mif sındı. Elə bir mif yoxdur. Bugün nə qədər çalışsalar da ki, Qarabağ ətrafında bir birləşmə yaratsınlar, bunu birləşmə bilmirlər, birləşə də bilməzlər. Çünki indi baxmayaq ki, hansısa qurumlar orada Dağlıq Qarabağ ərazisində, Azərbaycan ərazisində terror anklavı yaratmağa çalışır, bu hətta Qarabağ demək deyil. Digər məsələ, bunlar tez-tez həm Sarkisyanın o siz dediyiniz müsahibəsində də var, bu, Rusiya qərb məsələsini ortaya qoyur. Yəni, həmin o Sarkisyandır ki, vaxtı ilə qərbə yönəlmişdi. O, öz, yenə də deyirəm, Vatikandakı özünün yeznəsi vasitəsilə çalışırdı bu məsələyə bir aydınlıq gətirsin tez-tez o qərbə. Hətta müharibə başlayanda yadınızdadırsa, Tovuz hadisələrində Tonayanı göndərmişdi NATO ilə danışığa. Bunların əlindən olmuşdu bunların hamısı. Yəni, Rusiya məsələsi artıq gündəmdən çıxmaq üzrə idi. Lakin bunlar tez-tez təkrarlayırlar ki, NATO ilə məhz Rusiyanın sərhədi, Ermənistanın sərhədi, Türkiyə-Ermənistan sərhədi olduğu üçün burada Rusiyanın olması labüddür. Bu tezis də var idi. Bugün demək olar ki, nə Qərbə, nə Rusiya bunlar meyillənmək fikri yoxdur. Hətta deyərəm ki, anti-Rus meyilləri daha çox artıb. Baxmayaraq ki, bu Sarkisyan öz çıxışlarında Rusiya, Rusiya, Rusiya təkrarlayır. Artıq Rusiyada bilir ki, bilirsiniz, bu problemlər nə ilə nəticələnə bilər. Amerika Birləşmiş Ştatları məsələsi. İlqar bəy, siz təsəvvür edin ki, bunlar çalışır ki, Amerika Birləşmiş Ştatları Türkiyə qarşı hansı sanksiyalar tətbiq etsin. Eyni zamanda Ermənistanın güya, dırnaqarası haqsiyasını dünyaya yaysınlar. Siz təsəvvür edə bilərsiniz mi ki, Amerika Birləşmiş Ştatları hansısa məhv olmuş Ermənistana görə Türkiyə kimi ciddi bir tərəfdaşını, NATO-nun ən ciddi döyüşkən bir ordusu olan dövlətlə hansısa problem yaşayan? Absurd. Absurd. Yəni bu, hansısa o çöldə gəzən, hətta adi uşağa da başa salsan ki, Amerika Birləşmiş Ştatları məhz Ermənistana görə Türkiyə ilə qarşı duruma yaranan. Bu da məlum məsələdir ki, bunu özləri də gözəl başa düşür. Rusiyada elə, Rusiya bugün təsəvvür edə bilərsiniz ki, regionda Azərbaycan kimi tərəfdaşı olan, razılaşdırılmış əməliyyatlarda iştirak edən, hətta bəzi vaxtlar birgə əməliyyatlarda iştirak edən bir dövlət
olarak Azerbaycan'ın partneriydi. Bu Ermenistan'a göre bizle hansısa düşmançılık siyaseti yerinde. Alınan değil. Eyni zamanda Gürcistan. Yani buna göre de bunlar hem Rus hem Gərb meselesini özleri de bilmir hansı adımları atsınlar. Bunu da diyebilecek şəxs Vanisyan olabilmez, Vazgen Manukyan olabilmez. Koçaran öz sözünü dedi, payını aldı. Qalır Sarkisyan. Sarkisyan da bu meseleyle oynamaya çalışır. Düşünürüm ki bir müddetten sonra onun da sesi kesilecek. Mən həmin o hər liderin, ermeni liderinin dırnağı verdiği beyanatlara yana baxıram və yeri gəlmiş həmin intervüda etiraf eləmiş ki Tovuz hadisələrində Ermənistan özü təxribatı əl attı. Məhz həmin o intervüda etirafı var idi Sarkisyanın və Sarkisyanın məhz faşizmə meyilli olan bir şəxs kimi artıq tanıyırıq. Və digər tərəfdən məhz faşist meyilli bəyanatları ilə çıxış eləməsi və bunun hesabına siyasi xal yığması və təbii ki bunun da hesabına ermənilərə ardıca aparmaq istəyir ki, mən şəksiz lider olacağım Ermənistanda. Bu digər tərəfdən əgər işdi şayət həqiqətən də lider olsa, faşist lideri olsa Ermənistanda, Sarkisyanın simasında. Bu demək deyir ki, bu artıq həqiqətən də konkret Ermənistanın sonudur. Səbəb regionda planlaşdırılan böyük layihələrdən yenə də Ermənistan kənarda qalır. Mən sizlə razıyam. Təsəvvürünün son Nijdenin heykəli məsələsi. Ha. Azərbaycan ərazisində gətirib Nijdenin heykəlini qoyurlar. Mən düşünürəm ki, bunun memarlarından da biri məhz Sarkisyanın özüdür. Yani o hem Rusya'da bu üzr istəyirəm Ermənistanda bu adım atmışdı, hem de Dağlıq Qarabağ ərazisində bu gördünüz bir mənalı şəkildə o heykəli götürdülər və ləğv elədilər. O heykəl hardadır, nədir? Bu ikinci məsələdir. Yani hansısa muzey, bilirsiniz, faşist ideyasını ortaya qoymaq üçün özü bir faşist liderə çevrilməlidir. Bu bunun lider olmasını faşizmi Ermənistan dəstəkləsə özü bilir ki onu məhv edəcəklər. Birinci məsələ məhz Rusiya. Siz gördünüz ki, hətta Koçaryan Rusiya gedib müsahibə verəndə Sputnik'a müsahibə verdi. Sputnik'in başında duran da ermənidir, ondan müsahibə götürənin özü de ermənidir. Yəni bu erməni diasporasının qurduğu bir məsələ idi. Məhz buna görə də o söhbət alınmadı. Alına da bilməz. Çünki təbii ki, Rusiyanın xeyir duası olmasaydı, o gedib o intervünü verməzdi. O müsahibəni verəndə artıq faşist ideyasının təbliğinə görə bu məsələ ikinci plana keçdi. Eyni zamanda Sarkisyan. Sarkisyan nə qədər faşizm ideyasını yaymağa çalışsa da, daha bir addım o özünün sonuna yaxınlaşır, məhvinə yaxınlaşır. Rusiya buna imkan verə bilməz. Rusiya buna imkan verə bilməz, amma Qərbin, Erməni havadarlarının buna olan münasibəti hələ sual altında qalır. Bilirsiniz, tək daşınak tutunla, tək asalayla, tək digər faşist qruplarınla Kaçaryanı ya Sarkisyanı lider edməzlər. Qərbin də öz dəyərləri var. Qərb Azərbaycanı enerji təhlükəsində təhdidin qarşısını ala biləcək dövlət kimi qəbul edirlər. Bu ən ciddi məsələdir. Dünya enerji sistemində Azərbaycanın öz yeri var. Ermənistanın hansı yeri var? Məlum deyil. Ona görə də düşünürəm ki, elə həm bir də təkrar edirəm, faşist ideyasına görə həm Qərbdə, həm Rusiyada onlar bir mənalı şəkildə məhfə məhkumdurlar. Mən minnətdaram sağ olun. Siz sağ olun. Çox sağ olun. Uğurlar. Ermənilərin özünə lider seçmək istəkləri hələ də havada asılıb qalıb. Həqiqətən də adları çəkilən, intervü əsnasında adları çəkilən həmin o şəxslərin hər biri nəsə eləmək istədi. Heç nə alınmadı və məhz bu dəfə bəlkə də sonuncu magikan olaraq, çox təəssüf ki, Sarkisyan magikan rolunu təsəvvür edirəm, amma hər halda Sarkisyan sonuncu piyada, şahmatdakı sonuncu piyada olaraq ortalığa atılıb. Bunun axırı Ermənistan üçün çox acınacaqlı ola bilər. Ermənilər bunu çox gözəl bilir. Amma hələ ki Sarkisyanla 10 illər. Salamat qalın, əsas olun.